Salam, hər vaxtınız xeyir olsun dəyərli müəllimlər. Mən Natavan Camalzadə, Kurikulum üzrə təlimçiyim. Bugün 18 iyun 2025-ci il tarixində təhsil verənlərin sertifikasiya imtahanı start verildi, başlanıldı və bugün sertifikasiya imtahanına bəzi suallar düşüb ki, yəni müəllimlərin yaddaşında qalan qədərini bizə çatdırıblar. Biz də sizlə paylaşırıq ki, növbəti gün üçün sizə dəstək olsun, yardım olsun. Və siz bu suallardan xəbərdar olmaq üçün bizim YouTube kanalımıza abunə olun ki, gündəlik olaraq hər gün sertifikasiya sual nümunələri paylaşılacaqdır. Baxaq ilk suala. Belə bir sual düşübmüş ki, müəllim qrup işi təşkil edir. Qruplardakı şagirdlər aktiv iştirak edir. Bir nəfər şagird kənarda qalır. Bu situasiyada müəllimin hansı addımı doğru olar? Təbii ki, biz bu cür suallar dəfələrlə işləmişik. Yəni, mən öz müəllimlərimə dəfələrlə bu cür situasiyalar işlətmişəm. Biz ümumiyyətlə qrup işi təşkil edərkən ilk növbədə qrup qaydaları tərtib etməliyik. Qrup işi qaydaları necə olur? Danışıq növbəsini gözləyin, bir-birinizi sonacan dinləyin, bir-birinizin şəxsisinə deyil, ideyalarına fikir bildirin, bir-birinizə yardım edin, hamının yəni fəaliyyət göstərməsi təmin olunmalıdır. Ümumiyyətlə, qruplarla iş forması elə bir iş formasıdır ki, burada bilik və bacarığın tətbiqinə daha çox fəaliyyət şərait yaranılır. Həmçinin burada şagirdlərin yaradıcılığı yüksək olur, fərqli fəaliyyətlər həyata keçirirlər, problemin həlli üçün hamı çalışır və burada yaxın inkişaf zonası güclənir. Tədris prosesinə hər kəs cəlb olunur. Hər kəsin də cəlb olunması üçün mütləq şəkildə qrup qaydaları tətbiq olunmalıdır. Qrupla iş formasında şagirdlərdə əməkdaşlıq etmək, ünsiyyət qurmaq, təcrübəni bölüşmək kimi həyati bacarıqlar formalaşır. Effektiv qrup işində müəllim şagirdi scaffolding etməlidir mütləq şəkildə. İkinci sual bu cürüymüş ki, müəllim şagirdə ingilis dilində oxumağa mətn verir və bitirdikdən sonra mətni ümumiləşdirməyi istəyir. Taksonomiyanın, idrak taksonomiyasının mərhələsini müəyyən edin. Baxın, müəllim şagirdə mətni oxudursa, sonra bunu ümumiləşdirmək, izah etmək, öz sözləri ilə ifadə etməyi tapşırırsa, bu təbii ki, idrak taksonomiyasının anlamaq mərhələsinə uyğun olacaqdır. Həmçinin bugün sertifikasiya suallarına qiymətləndirmə daxil imiş, inteqrasiya daxil imiş, taksonomiyadan 2 sual dedilər, müəllim dedi 2 sual idi, 2 və yaxud 3 dedi, bəzi müəllimlər də 3 dedi. Tətbiq və təhlil mərhələsinə aid suallar var imiş, qiymətləndirməyə aid sual var imiş, şagird yönümlü təlimə aid suallar var imiş. Yəni, bildiyimiz, keçdiyimiz dərslərdir, narahat olmayın, hər birinizə uğurlar, hər birinizə zehin açıqlığı arzulayıram.